bizim gözəl havalarımızdan biri Azaflı Gəraylısını təqdim etsin. Aşıq Talih Kəlbəcərlinin ifasında Azaflı Gəraylısını eşitdik. Buna Təbriz Gəraylısı da deyirlər. Çox sağ olun, çox minnətdaram. Çoxdan eşitmək istədiyimiz bir hava idi. Həm
bu havanı biraz varianti formada Hüseyin Sarasılın ifasında eşitmişik. Bir de mərhum sənətkarımız Aşıq Feridun Kəlbəcərli çok güzel okuyup Mikail Azafının sözleri üstünde. Xalq dünyasına qovuşan sənətkarlar, bax belə gözəl işlərinizlə siz bugün qəlbimizdə yaşayırsınız, elin yaddaşındasınız, ruhunuz şad olsun və sizin ifalar, lent yazılarınız gəncliyin əlindən tutur, onlara bir məktəb qədər dərs verə bilir. Hər birinizə də o ustadlar qədər ucalıq arzulayıram, əziz gənclər, çox sağ olun. Hörmətli tamaşaçılarımız, Ozan Məclisinin bugünkü buraxılışında gözəl sənətkarlarımızla